Ne kadroya göre? Ne kadroya göre? Hamınızı hoş gördük. Bilirsiniz ki Azərbaycan hakimiyyəti necə deyirlər, islahatlardan sonra sanki bir balaca doğrudan da imitasiyasını yaratmaq iqtidarında oldu və bir müddət bir balaca, qısa müddət deyə biz siyasi məhduslarla bağlı rahatladıq sanki. Çünki 51 nəfər bilirsiniz ki, azadlığa çıxdı fərmandan sonra. Amma bu səbirləri çox çatmadı və ondan sonra yenə də o imitasiyanı deyiləməyə səbirləri çatmayan hakimiyyəti necə deyirlər, siyasi məhbus lara işgəncə və incitmə, onları haqsız yerə kartlara salma və yaxud da incitmə, döymə, işgəncə vermə haqqında biz yenidən xəbərlər almağa başladıq. Bilirsiniz ki, demək, Əsən Nurzadə ilə bağlı problemlər yaşandı, sonra demək, Babək Əsəni ilə bağlı problemlərin biz şahid olduq. Ondan sonra, daha sonra Abgül səhv etmirəmsə birdən-birə qəfil şəkildə zonu dəyişdirildi və məndə olan məlumata görə o deyəsən hələ də karantindən necə deyirlər çıxarılmıyır. Bilirsiniz ki, onu da birdən-birə qəfil şəkildə 10 saniyə götürmüşdülər. Amma biz bugün nəyə görə toplaşmışıq? Təbii ki, bu problemlər hər zaman var, hər zaman da olub və görünür ki, hələ nə yazıq ki, bu hakimiyyətin zeyniyyəti və yanaşmalarından hələ uzun müddətdə davam edəcək. Amma biz bugün konkret olaraq, xüsusən Əbülfəz Bünyadovun və digər siyasi məhbusların səhətində olan problemlər və birbaşa əslində daha səhətində olan problemlər də deyil, həyatına təhlükə ilə bağlı. Toplaşmışıq, çünki doğrudan da bizdə olan məlumata görə, məsələn, Əbülfəz Bünyadovun artıq səhətində problemlər var deyə bilmirik nə yazıq ki, artıq onun həyatı birbaşa təhlükə qarşısındadır. Çünki biz bilirik ki, Əbülfəz Bünyadov haqqında mən qısa onu deyim ki, bilirsiniz ki, Naqran hadisələrində şikəst olunub və onun güllə yarası alıb onun orqasından və onu sonra ev dustaqlığına bıraxdılar və mən yadımdadır ki, o ev dustaqlığı olarkən onu biz bir həkimə götürdük, rentgen olundu və həkim ona dedi ki, bu adam ömürlük yatağa məhkumdur. Çünki mən onun o onurğa sütununda güllənin ora iki yerdən necə ilişib qaldığını da gördüm. Onun o rentgenində görmüşəm özüm. Çünki aparılmasına iştirakçı olmuşdum. Və həkim də bildirdi ki, bu mümkün deyil. Yəni, oradan uzağı olaraq o gülləni çıxarmaq olar. Çünki o güllə ətrafında bütün onun onurğa sütununun o necə kiçik-kiçik parçalara bölündüyünü mən öz gözümdən görmüşəm. Yəni, belə bir adam nə baş verdisə, necə deyilər, birdən-birə o humanist qərar vermiş, təbii ki, dırnaq arası humanist qərar vermiş adamlar ki, onu ev dustaqlığına bıraxmışlar, birdən-birə ayrılıq gördülər ki, yox, belə humanist olmaq bizim adımıza, sanımıza, qəddarlığımıza, necə deyilər, diktatura adımıza yaraşmır və onlar öz adlarına daha yaxşı uyğun olmaq üçün şikəst bir adamı təkrar azadlığından məhrum edirlər və məhkəmə salonundan təsəvvüzə gətirin, bədənin 80% işləməyən, bir dənə ağzı, gözləri, əli işləyir də Əbülfəz Bünyadovun, çünki mən görmüşəm bu adamı. Belə bir adamı, deməli, həbsxanaya yolladılar. İndi isə biz tez-tez ailəsi ilə əlaqə saxlayırdıq, vəziyyətini öyrənirdik, vəkili yox idi, biz ona vəkillə də təmin olundu və bəlli iki-üç gün bundan öncə bəlli oldu ki, artıq necədir, əslində o şəraitdə saxlanması mümkün olmayan Əbülfəz Bünyadovun birbaşa artıq həyatı təhlükədədir. Çünki onun bağırsaqlarına infeksiya düşüb, bilirsiniz ki, bu adam özü normal tələbatlarını həyata keçirə bilmir. Artıq bağırsaqlarında problem olduğuna görə normal qida qəbul edə bilmir və ailəsi mənə bildirdi ki, onun, bilirsiniz, yataq yaraları var idi, hətta biz yadımdadır ki, onun yataq yaraları o qədər təhlükəli vəziyyətdə idi ki, hətta biz düşünmüşdük ki, ona dəri köçürmə əməliyyatı həyata keçirilsin. Bu, yəni, maddi cəhətdən mümkün olmamışdı. Həm də ki, hakimiyyət onu təkrar edir və dustaqlığından məhrum edib həbsxanaya göndərdiyinə görə mümkün olmamışdı. Çünki bilirsiniz ki, yataq yaraları elədi ki, o hər gün yuyulub təmizlənməlidir və Əbülfəz Bünyadov da uzun müddət baxımsız qaldığına görə onun yataq yaraları mənim yadımda həkim dedi ki, belində aşağı nahiyyədə olan yara ümumiyyətlə, onun da qarılıb dəhşətli bir hala gəlmişdi ki,
demək olar ki, artıq sümüyə dayanmışdı. Tamamilə dər o qədər, ət o qədər çürüyüb dağılmış. Yəni, belə bir şəraitdə insanın təbii ki, o şəraitdə yaşaması mümkün deyil. Mən çox bilirəm ki, durum çox kritikdir. Yəni, biz bu sözləri təbii olaraq sözlər kimi deyirik, keçirik, amma bir insanın sözün həqiqi mənasında o şəraitdə saxlanması, onun dirib-dirib, hər gün öldürülməsi deməkdir ki, Azərbaycan hakimiyyəti görünür, indiyə qədər işkəncə verməyi, insanları məhv etməyi, zorlan, şərliyi həbs etməyi belə özünə rəva görmüşdü. İndi isə şikəst etdiyi bir adamı, necə deyirlər, gənc bir adamı həyatdan məhrum etməklə, hərəkət etməkdən məhrum etməklə qalır, həm də həyatdan məhrum etməklə iddialıdır. Yəni, təbii ki, bunların hamısı bəllidir. Burada onun ailəsi iştirak edir, bazısı və xanımı iştirak edir, Əbülfəz bəyim. Onlar son dəfə 2-3 gün öncə onu görüblər və mən istəyirəm ki, Mərhəmət xanım babısı da onu necə görübsə, bizə onu qısa şəkildə anlatsın. Çünki biz onu yerdə dediyim kimi olanlardan, danışılanlardan eşidirik deyiliksə, amma birbaşa onu görmüş xanımdır. Babısı, xərç edirəm, dünən yox, o bir gün, 2 gün öncə siz onu görürsünüz, eləmi? Və mən də bildiyim qədərilə sizdə onun analiz kağızları da sizdə də doğrudan da onda infeksiyalar, onun bağırsaqları nə gündədir və qida qəbul edə bilmir. Zəhmət olunsa da yerinizdən istəyirsiniz, heç əziyyət çəkməyin. Elə oradan bilmem, tarzımızla paylaşın, bilmem, təşəkkür edirəm. Biz 2-3 gün bundan da bağlı tarzının yanına gəlmişik. Həqiqətən vəziyyəti çox heç qənaətbəş deyildir. Onda çox zəifləmə yeri, gözlərinin altı qaralıb, rəngində sarıntılıq var. Ayağını, mən yanında oturmuşdum, adiyalı ayağının üstündən götürdüm, ayağımdan qan dökülürdü. Soruşdum, niyə belə, dedi, ayağım ilişir, qraf adının yanına. Bilmirəm, çörülürəm, sınır dırnaqlarım, ətim soyulur. Heç nə də yiyə bilmirəm. Vaxta qədər biz onun yanına gedirdik, heç bir dəfə onun yemək vaxtına düşməmişdik. Təsadüfdən bu səfəri yemək vaxtına düşdük, hər şeydə aparmış yolcundan. Gördük ki, qabağında soyutma bir dənə kartoşkadır, bir istəkan su, bir balaca da çörək. Bu, bunu yiyir, gün arta yeməkdir. Yəni, niyə belə yiyirsən? Xoreyi götürmüşük, hər şeyi götürmüşük. Deyir, siz bilmiriz, mən neçə vaxtdır, mən xoreyi yiyə bilmirəm. Niyə artıq götürmüşsünüz? Mən yiyə bilmirəm, xoreyi, mən yağlı şey yiyə bilmirəm. Heç bir dənə su ilə mən demək olar ki, neçə vaxtdır, mən boş soyutma kartofla yaşayıram. Onun bağırsaqlarına mikrob düşüb, özü çox da 6 aydır bunun mikrob düşübdü, hələ də o təmizlənməyib. Hələ də o ondan əziyyət çəkir, utanır, xəcalət çəkir, heç bizə dərd deməz, heç deməz. Bu səfəri indi deyir bizə ki, utandığından deyir, xəstələr var yanında, onlardan utanır. Deyir ki, biz əziyyət çəkirəm, çox əziyyət çəkirəm. Mən öz xəstəliyindən utanır, əziyyət çəkir, nə yemək yiyə bilir, nə iştahası gəlir, nə də ki, bunu dinlə də götürməyə utanır. Bizə soruşur, mən necə vəziyyətim, bir yaxşı döyürəm. Özü öz xəstəliyindən utanır. Buna bir çarə yoxdur. Bu insan utanır, xəcalda çəkir xəstəliyin. 6 aydır bu belədir, 6 aydır. Malicələrini, dərmanlarını bizə alıb aparırıq hər dəfə. Amma keçib gedmir, yenə onda xəstəlik. Biz hələ bir dənə bir göbənliyi xəstəliyini bilirik. Axtararsan, onu yaxşı-yaxşı mayını olunsa göndər ki, onda başqa xəstəliklər də var. Tək göbəlik xəstəliyi görür. Sağlam insan açıq havada xəstədir indi, indiki zamanıda. O bütün orqanlar işləmir. O daxili orqan, əli gəzib dolana bilməyən adamın daxili orqanlar necə olar? Bugün biz onu istəyirik ki, bu insan əziyyət çəkir. Bir dənə yaxşı-yaxşı bu mayinədən, malicədən keçməlidir. Mərhəmət xanım, onun yataq yaralarda yəqin ki, vaxtı-vaxtı orada təbii olaraq bulunmur da. Yəni, siz evdə yanından ki, hər gün yolurdu onun əmsələrini. Biz hər gün onun yaralarını hər gün yumuşuq. Kimdə 2 dəfə yaralar yolurdu. Orada təbii ki, orada hər gün 2 dəfə yolmayacaq. Hər cür dərmanlar vardı, onları çəkirdik. Ayağında, kürəyindəki yarası açılıb. Əvvəl az idi. Gələndə, evə gələndə çox idi, simiyyə gəlmişdi, simiyyə gəlmişdi. Çox malicələrdən sonra o şey bir az ət gəlmişdi, üstə örtülürdü üstə. İndi yenidən o yara açılıbdı, qan gəlir, su gəlir, ona orada infeksiya keçə bilər, qanlı xəstəliyi keçə bilər. Biz çox narahatıq onun durumu haqqında, bir az nə bilim, necə olacaq, çox anası çox narahatdır, özü narahatdır əsasən. Özü, biz onun özünü, biz belə də gəlib otururuq. Veririk şey, nə aparmalıyı, verdiyi gəlir, özü çox əziyyət çəkir, çox.
Həkimlərindən narahatçılığımız yoxdur. Həkimi cərrahdır. Ona can həkimi lazımdır. Həkim yoxsa hər gün ona gəlir, baş çəkir, soruşur halını, əhvalını. Həkimindən həmişə razıdır. Həmişə deyir ki, çox gözəl insandır. Amma bugün ona can həkimi lazımdır ki, başdan ayağa onun mani olunsun. Biz onun ciyərlərindən də nigaranır, böyrəyindən də nigaranır. Sizdə tibb var, sizdə indi bir dəqiqə onun bağırsaqlarını görürüm. Bəli, var. Araş demişdim ki, dedim, var da yəni. Gözü gətirmişik. İndi göstərə bilərsiniz mi, deyələr? Yanvar ayından göbələk xəstəliyinə əziyyət çəkir. Bağırsaq göbələyinlə. 6 ayda hər cür dərman həkim yazanları almışır. Ancaq yenə sağalmayın, yenə sağalmayın, əziyyət çəkir. Buyurun, bu da onun kağızları. Hələ bizim əlimizə gələn bir cavudur. Bəlkə onun başqa xəstəlikləri də var. O şərait onun üçün döyür. O xəstənin şəraiti döyür orada yaşamaq. O ağır xəstədir. Azadlıq tələb edirik, Əbərfəz qardaşımıza. Azadlıq tələb edirik. Buna elə deyirsə elə müsür. Beyni sığdırmışsın, şəhs eləmişsin, məhkum eləmişsin, zindana salmışsın. Bu vəziyyətdə ondan nə istəyirsiniz bir daha? Biz ona azadlıq tələb edirik, azadlıq. Onu azad eləməyincə biz əl çəkən döyürük bu hakimiyyətdə. Azadlıq tələb edirik. İstərini başa düşürəm və paylaşıram da oradan da bir adam şikəst edib. Sonra da onu necə deyirlər, bütün hərəkətdən məhrum edib, nəfəs almaqdan da məhrum etməyə çalışmaq təbii ki, qeyri-insanidir. Qardaşımızın da istərini başa düşürəm. Başa düşürəm ki, doğrudan da mən inanım ki, qəribə bir şey sizinlə paylaşım. Vəkillərimizlə bu barədə danışanda, onların siyasi məhbuslarla məşğullar. Bir söz hamısından Əbülfəz Bünyadovla bağlı bir məsələni danışanda, onlardan hepsine geldiğinde bir sual soruştum ki, praktikanızda böyle şey olup ki, doğrudan da bədəninin 80% işlemeyen bir adamı məhkəmə zalına götürüb aparsınlar həbsxanaya. İnanın, hamısı deyir ki, yox, indiyə qədər bizim vəkillik praktikamızda böyle şey olmayıb. Doğrudan bu artıq o qırmızı xəttin keçilməsidir, olmazın onlara çevrilməsidir ki, bir adamı şikəst eləmişsiniz, sonra da onu nəfəs almaqdan məhrum etmək üçün bu qədər necə də çabalıyasınız. İndi mən Eldəniz bəyə inancı məhbusların müdafiə komitəsi onun sədrinə söz verirəm Eldəniz bəyə, yəqin ki, onu da bizə demək istədiklər var və biz buradan ən əsası, bax, bu hakimiyyətə o mesajı verməliyik ki, bunu etməyin bir əhəmiyyəti yoxdur, bu adamı orada diri-diri öldürməyin bir əhəmiyyəti yoxdur. Yəni, bu sizin üçün heç bir təhlükə deyil artıq. Buyurun, Eldəniz bəyə. Bizim iki təklifimiz var. Təklifdən biri odur ki, xaiş edək hökumətdən bu insanı zərrə-zərrə, tikə-tikə hər gün yavaş-yavaş öldürməkdənsə başına bir güllə vursun, bayaq da söhbət elədik, bir yolluq olsun. İkinci təklif 12-sində bilirsiniz ki, ali məhkəmə olmalıdır və Əbülfəz Dünyadovun işinə bağlanacaq. Bir mənalı olaraq cəmiyyətin, bizim, əhalimizin tələbi ondan ibarət olmalıdır ki, bu azadlığa buraxılsın. Əks təqdirdə Azərbaycanın multikultural dəyərlərə sadiqliyi, tolerantlığı, humanizm prinsipi sökəndiyi bütün bu sözlər və bu dırnaq arası siyasət min bir gecə nağıllarından fərqlənməyəcək. Şəxsən mənim üçün. Biz hər dəfə deyirik ki, sözün bitdiyi yerdir. Həqiqətən sözün bitdiyi yerdir. Amma hər dəfə də o sözün bitdiyi yerdən yeni faciələr düzəlir. Çox təəssüf. 12-sinə qədər mən çox xahiş edirəm, gəlin şuardan çəkinək biraz, yəni
mən də deyə bilərəm ki, azadlıq falan beşməkən əl çalırlar. Amma əgər onu azad eləmək istəyiriksə, 12-sinə qədər bir qədər sədirli olaq. Biz öz tərəfimizdən həmin bir hüquq müdafiəçisi kimi, həmin bir vətəndaş bir insan kimi müəyyən addımlar atırıq. İndi mən onları açıqlamaq istəmirəm, amma müəyyən addımlar atırıq və mənim çox böyük ümidim var ki, əgər biz şuarla qarşı tərəfi qıcıqlandırmayacaqsa, 12-sində çox böyük ümidim var ki, oradan azad olursun. Allaha qurban olun. Bu həmi, demək, Allaha xoş gedəcək. Həmi dünya birliyinə, həmi xalqa, həmi qohum əqrabiyə, həm də eyni zamanda bizə. Mən sadəcə xahiş edirəm, bir balaca 12-sinə qədər öz emosiyalarımıza nəzarət edək. Çox sağ olun. Eldəniz bəy çox gözəl dedi ki, ayın 12-sində bilirsiniz ki, Əbülfəz Binyadovun Ali Məhkəməsidir və mən də ümid eləmək istəyirəm, çox ümid eləmək istəyirəm ki, doğrudan da bu anti-insanı əməlin yəni geri çəkiləcəklər və doğrudan bu adam Əbülfəz Binyadovu o necə məhkəmə zalından xərəkdə götürüb aparmışlarsa, onun həmin günü zalda olan ailəsinə o müjdəni versinlər ki, bu adam azadlığa çıxır, inşallah biz hamımız onu yaşayarıq. Və mən buradan sözü Oqtay bəyə vermək istəyirəm və eyni zamanda buradan da bax, Eldəniz bəy dedi, dünya birliyinə xoş gələr. Bizim, mən son dövrlər xırda bir şey deyim, son dövrlər bu Çernobıl serialından çox eşidirik. Siz də yəqin eşidirsiniz. Biz qəlbədir, tarixdə olan faciələrə, onların faciəsinə, acılarına, onlarla bağlı yaşananlara, Sovet İttifaqının qeyri-insani olmasına falan bütün bunlarla bağlı, mən özüm də baxmağa başlamışam, doğrudan da dəhşətli bir şeydir. Amma, yəni, mən xaricdə yaşayan soydaşlarınıza, niyə soydaşlarınıza deyirəm, çünki Çernobıl haqqında onlar daha çox yazırlar. Mən onlardan xahiş edirəm ki, təkcə tarixdəki faciələrə ahvaylanmaqla, status yazmaqla qalmasınlar. Bax, bugün Azərbaycanda yaşanan bu faciələrə də biraz duyarlı olsunlar və Əbülfəz Binyadovun və bütövlükdə Azərbaycanda baş verən bu proseslərlə bağlı orada əllərində olan imkanlardan istifadə etsinlər və dünyanın bütün mütərəqqi təşkilatlarına və insanlarına buradakı baş verən hadisələri anlatsınlar. Qoy Azərbaycan hakimiyyəti, bəlkə o, bilirsiniz, Fərəq xanım xatirələrində yazır ki, biz bilmirdik ki, İran xalqı niyə belə edir, niyə bizi sevmir. Bəlkə doğrudan bu hakimiyyət fərqində deyil ki, bu neyiniyir, nə qədər qeyri-insani bir əməl həyata keçirir. Bəlkə o, biz bunu anlada bilmirik, bəlkə bunların dilindən anlada biləcək daha başqa qüvvələr var, beynəlxalq təşkilatlar var və mən bu yüzdən ki, bunları anlatsın ki, neyiniyir. Və mən bu yüzdən xaricdə yaşayan həmvətənlərimizə, bax, biraz duyarlı olmalı, Əbülfəz Binyadov və indi danışacağımız digər məhduslarla bağlı biraz duyarlı olub və dünyanın mütərəqqi qüvvələrinə buradakı faciələri anlatsınlar ki, bax, onlar Azərbaycan hakimiyyətini bəlkə bizdən daha yaxşı başlasalarlar, çatdırarlar ki, doğrudan da bir insanı damla-damla hər gün öldürməyin bir əhəmiyyəti yoxdur. Buyurun, Oqtay bəy, siz də fikirləriniz üçün axtarınızı. Hörmətli xanımlar, hörmətli bəylər, məndən əvvəl çıxış edən dostlarımız və Əbülfəz Binyatovun ailə üzvü Əbülfəz bəyin durumu ilə bağlı çox müfəssəl və təfərrüatlı məlumat verdi. Əslində nə baş verir? Biz bir cümlə ilə ifadə eləsək, Əbülfəz Binyatova göstərilən münasibət, söhbət rəsmi münasibətdən gedir, Azərbaycan hakimiyyətinin mahiyyətini göstərir. Siz təsəvvür edin, insanın namaz qıldığı yerdə evinə silahlı hücum edirlər, onun evini, evində olan qonaqları, insanları güllə vuran edirlər, onların bir hissəsini ağır yaralayırlar, bir hissəsini qətlə yetirirlər, yer gəlmişən qətlə yetirilən arasında Əbülfəz Binyatovun qohumları olur. İnsanın özünü güləliyirlər, ağır şikəst salırlar, bədənini iflic edirlər və bununla kifayətlənməyib ona 15 il iş verirlər, 15 il cəza verirlər.
Və deyildiyi kimi, bu adam bədəninin böyük bir hissəsi iflic olar, özünü idarə edə bilmədiyi, bədəni çürüdüyü halda onu həbsxanada saxlayırlar. Amma gedib başqa ölkələrdə, başqa yerlərdə humanizmlə dəm vururlar. Kilsələr təmir edirlər, uşaq bağçaları təmir edirlər, humanitar yardımlar edirlər və bütün dünyaya özlərinin tərəqqipərvər humanist imiclərini sırmağa çalışırlar. Ən böyük humanistlik vətəndaşa göstərilən münasibətdir, öz vətəndaşa göstərdiyi münasibətdir. Ona görə mən hesab edirəm ki, bugünlərə Əbülfəz Bünyatova göstərilən münasibət bu hakimiyyətin mahiyyətini ortaya qoyur. Bu hakimiyyət bizim inamlarımızın, ümidlərimizin üstündən limit çəkib, üstündən xət çəkib, o limiti bitirib və biz bunlarda hər hansı bir ümid, inam gözləmdir, şəxsən mən o da bundan danışıram. Eyni zamanda mən fürsətdən istifadə edib burada digər məhbuslara diqqət çəkmək istəyirəm. Bugünləri həbsxanalarda çoxlu sayda məhbuslarımız var ki, onlar ağır durumdadırlar. Ümumiyyətlə, Azərbaycan həbsxanaları o vəziyyətdədir ki, orada normal insanlar xəstəlik tapır. Nəinki səhhətində problem olan insanlar. Və Gəncə məhbusu Aydın Qurbanovun durumunu mən xüsusilə qeyd etmək istəyirəm. Və sizi inandırım ki, onun durumu Əbülfəz Bünyatovun durumundan yaxşı deyil. O adam ölüm ayağındadır, ölüm üzərindədir. Amma heç bir tədbir görülmür. Məhkəməyə onun durumun əlaqədar olaraq həbs qəti imkan tədbirini dəyişdirməsi haqqında vəsadət vəkil verir, məhkəmə keçirilir. Hakim deyir ki, mən bilirəm ki, sən çox ağır vəziyyətdəsən, sən həbsxanada qalmağın mümkün deyil, cəza çəkmək mümkün deyil. Amma üzrlü hesab edir ki, mən bu vəsadəti qəbul edə bilmərəm, təmin edə bilmərəm. Siz təsəvvür edirsiniz ki, Azərbaycan məhkəmələrə bu hansı vəziyyətdədir? Eləcə də Gəncə işi ilə bağlı digər məhbuslar var. Şahin Verdiyev var, mən adını çəkmək istəyirəm. Asif Cavadov var və şahlar var, Vüqar Qudiyev var, digərləri var. Onlar burada deməli yaxınları, nümayəndələri iştirak edirlər. Həmçinin bu günləri Azərbaycan həbsxanalarında bizim digər siyasi məhbuslarımız var. Onların da səhhətində çox ciddi problemlər var. Ruhullah Axundzadə var. Təsəvvür edir ki, bu adam uzun müddətdir ki, çox əziyyət çəkir. Və yeri gəlmişəm, qeyd edeyim ki, Ruhullah Axundzadənin özü ilə bərabər onun övladını da bu günləri həbs edirlər. Məmmədəli Axundzadə də həbs edirlər. Və digər o övladı, deməli, ölkəni tərk etməyə məcbur olur. Baxın, repressiya budur. İşgəncə budur. Bir ailəyə, bir nəslə divan tutma kampaniyası budur. Və mənə gəlir ki, ona görə biz baş verənlərə daha diqqətli, daha həssas olmalıyıq. Eyni zamanda digər bizim məhbuslarımız var həbsxanalarda. Şəmil Əbdüləliyev, bu adam nardıran hasilərindən üzü vərək bədənində deməli, güllə qəlpəsi gəzdirir. Cabbar Cabbarzadə, baş... Bəhruz bəy. Cahid Bakı və digərləri. Yəni, biz bunu danışsaq bir uzun bir siyah alınır. Mən ona görə sözümlə vəzirəm ki, bugün Azərbaycan həbsxanalarında saxlanma yerlərində şərait o vəziyyətdədir ki, oradan normal insanlar xəstəlik tapırlar və burada yer gəlmişəm, keçmiş siyasi məhbuslar iştirak edir. Onlar o fikri təsdiqləyə bilərlər. Biz özümüz orada bu hasiləri görmüşük. Və bu günləri həbsxanada olan, deməli, tərtər işi ilə bağlı bizim hərbçilərimiz var. Onlara verilən işgəncə ucbatından bugün onlar o işgəncənin şokunu yaşayır. O işgəncənin izlərini və ağrısını yaşayırlar bu həbsxanalarda. Beləcə də digər bizim deməli, məhbuslarla bağlı. Yəni, bu günləri ölkədə repressiv bir siyasət gedir. Bu günləri ölkədə böyük qanunsuz şərləmə əməliyyatları həyata keçirilir. İnsanlar şərlənib həbs olunur. Və bununla kifayətlənir hakimiyyət şərləyib həbs etdiyi insanlara ağır işgəncələr verilir. Bir hissəsini müəmmalı şəkildə qətlə yetirir və həmçinin həbsxanada olan insanları o həbsxanada olmasıyla kifayətlənir, təzdə onu incidir, deməli, qarşı salırlar. Bu yaxınlarda yəqin ki, Babək Həsənovun və deməli, Əhsən Nurzadənin başına gələnləri hamınız bildiririz. Baxın, yəni bu nə deməkdir? Bu nə deməkdir? Və ona görə mən hesab edirəm ki, bizim ölkə vətəndaşlarımız, insanlarımız daha fəal olmalıdırlar, daha fəal vətəndaş mövqeyi göstərməlidirlər, ölkədə baş verən bu qanunsuzluğa, dəhşətlərə göz yummamalıdırlar. Hər bir şəxs öz vətəndaş mövqeyini ifadə eləməlidir, hər bir yerdə danışmalıdır, deməlidir və bu proseslərdə aktiv iştirak eləməlidir. Digər vətəndaşların, darda olan insanlarımızın hüquqlarının müdafiəsində səfərbərlik nümayiş etdirməlidir. İnsanlarımız öz xalqına, öz insanına, öz dövlətinə sahib çıxmağı bacarmalıdır.
və mən düşünürəm ki, inşallah belə olarsa biz müəyyən dəyişikliklərə, nailiyyətlərə nail ola bilərik. Sonda mən də o fikirlərə qatılıram ki, bu istiqamətdə müəyyən deməli işlər gedir, addımlar atılır və yaxşı olar ki, biz hal-hazırda bir müraciət üzərində işləyirik ki, müraciət də eləyək. İndi bunun formasını biz tapacağıq, təşkilatlar adından da ola bilər, fərdlər adından. Yəni bu prosesi biz qoymamalıyıq durmağa və proses davam eləməlidir. Davam eləməlidir və mən ümidliyəm ki, inşallah bizim xalqımızın aktivliyi ilə, fəallığı ilə, təşəbbüsü ilə və mübarizəsi ilə biz həmi həbsdə olan qanunsuz şəhərlər həbs olunmuş deməli insanlarımızın onun tribunları timsalda isə vətənimizin, xalqımızın azadlığına nail olacaq. Çox sağ olun, diqqətə qədər təşəkkür edirəm. Çox sağ olun, Oktay bəy. Demək, Oktay bəy çox haqlı olaraq dedi ki, əslində haqlı olaraq qeyd edədi ki, demək, orada nəinki şikəst edilmiş məhbuslar, sağlam, yəni görülən məhbuslarında Azərbaycan həbsxanaları şəraitində yaşaması doğrudan da dəhşət. Amma mən əlavə edirəm ki, nəyin üçün mütəəssir həbsxanada? Bütövlükdə Azərbaycanda yaşamaq çox çətindir, amma doğrudan da o Talib Ağızadənin dediyi kimi kiçik zindan və böyük zindan məsələsi var. Ölkənin çölü böyük zindandırsa, kiçik zindanlar da həbsxanalardır. Və orada olan şərait doğrudan da insanların orada necə qanunsuz şəraitdə hər adi bir şeydən ötürü çox asanlıqla işgəncələrə məruz qalması. Hələ siyasi məhbusları inanın ki, bəlkə də durumlar ən yaxşı olanlardır. Çünki ən azından onların vəziyyəti, durumu ictimaiyyətlə tez-tez bölüşülür. Amma inanın ki, sadə vətəndaşların başına daha çox bəlalar gətirir. Hansı ki, biz o həbsxana divarlarının arasında nə olduğundan çox vaxtda xəbər tuta bilmirik. Çünki insanlar qorxurlar, paylaşmırlar və nəticədə Azərbaycan həbsxanalarının sözün həqiqi mənasında o zindan olduğunu bir çox hallarda biz özümüz bizə gəlib çatmır. Bax, bunlardan biri Gözəl xanımdır, hansı ki o keçmiş siyasi məhbusdur. Amma mən keçmiş siyasi məhbus demirəm, mən elə gəlir ki, Gözəl xanımın idealları ümumiyyətlə elə böyükdür ki, o elə Azərbaycanın böyük söylü də onun üçün bir həbsxanada. O vaxta qədər ki, o illərdir uğrunda savaşın Azərbaycanın yetişməyənə qədər. Çünki o Gözəl xanım kimi və onun kimi insanlar məhz o Azərbaycan üçün çalışırlar ki, bugün biz Əbülfəz Bünyadov kimi insanların zindanda olub işgəncə çəkməsindən danışmayaq. Mən Gözəl xanım sözü sizə verirəm, bizlə fikirlərinizi paylaşın lütfən və yəqin ki, bizə həm də onu bir də ictimaiyyətə, çünki buradan canlı yayın gedir, bir daha ictimaiyyətə çatdırarsınız ki, doğrudan da Azərbaycan həbsxanalarında olmaq nə deməkdir və Azərbaycan cəmiyyəti, bax, bugün Əbülfəz Bünyadov və digər siyasi məhbusların həyatına vicanə qalmanın vacibliyini və lütfən bir də anladın ki, insanlarımız daha da duyarlı olsunlar. Çox sağ olun, Zümrüd xanım. Dostları, doğrudan da son vaxtlar biz siyasi məhbuslarımızla bağlı çox narahat edici, həyəcan verici məlumatlar almaqdayıq. Onların bəzilərinin səhhətində çox ciddi problemlər yarandığını eşidirik. Hətta bəzilərinin həyatı təhlükədədir. Bunlardan ən çox narahat edici məqam siyasi məhbus Müsəlman Birliyi Hərəkatının fəallarından olan Əbülfəz Bünyadovla bağlıdır. Bilirsiniz ki, Əbülfəz Bünyadovu bu hakimiyyət nardaran hadisələri vaxtı şikəst edib, sonradan uzun müddət davam edən məhkəmə prosesində ona heç bir insanlığa yaraşmayan bir davranış sərgiləyərək 15 il müddətini azadlıqdan məhrum ediblər və onu məhkəmə zalından bilirsiniz Xərəkdə cəza çəkmə müəssisəsinə göndəriblər və bugün Əbülfəz Bünyadovun vəziyyəti o durumdadır ki, onun həyatı üçün hər dəqiqə bir təhlükə var, bir risk yaranır. Bu barədə biz sosial şəbəkələrdə öz fikirlərimizi ifadə eləmişik, mən də bu barədə yazmışam. Biraz əvvəl mən baxdım, bizim partiyanın sədri Əli Kərimlə də bu barədə məlumat yayıb, yazı paylaşıb Azərbaycan hakimiyyətinə müraciət edib. Azərbaycan hakimiyyətinə mən də bu fürsətdən istifadə edərək müraciət eləmək istəyirəm ki, Azərbaycan vətəndaşı Əbülfəz Bünyadovu heç bir günahı olmadan sən şikəst edirsən. Siz onu heç bir günahı olmadan həbsə atıbsınız, 15 il ona həbs cəzası verirsiniz. Mən özüm həbsxana şəraitində olmuşam. Orada hansı effektli müalicədən söhbət gedə bilər? Bu insanın həyatı təhlükədədir. Humanizm prinsiplərdən danışırsınız, bayaq Oktay bəy qeyd elədi, kilsələr təmir edirsiniz, özünüzü dünyaya humanizm prinsiplərinə sadiq bir Azərbaycan rəhbərliyi kimi göstərirsiniz. Xəstə insanı həbsdə saxlamaqla sizin əlinizə nə düşəcək? Bu adamın həyatı hər dəqiqə təhlükədədir.
Eldəniz bəy qeyd elədi, ayın 12-sində onun ali məhkəməsi var. Heç olmaz ali məhkəmədə biz Əbülfəz Bünyadovun həbsdən azad edilməsini gözləyirik. Bu vacibdir və Əbülfəz Bünyadovla bağlı baş verənlərə görə Azərbaycan hakimiyyəti məsuliyyət daşıyır. O cavab verəcək. Əbülfəz Bünyadovun heç bir günahı yoxdur. Onun Azərbaycan hakimiyyəti şikəst eləyib, həbs atıb və bu gün də özü məsuliyyət daşıyır. O azad eləməlidir. Bizlər Azərbaycan cəmiyyəti olaraq buna göz yummamalıyıq. Bizim bir dostumuz, bir Azərbaycan vətəndaşı heç bir səbəb olmadan həbsdə yatır. Şikəst olunur və onun həyatı təhlükədədir. Bunu necə qəbul edə bilərik? Təsəvvür eləyək ki, bizim bir ailə üzvümüzün başına bu iş gəlir. Ona görə mən xahiş edirəm, yəni şüarlar da gözəldir, başqa məsələlərdə, amma biz sosial şəbəkələrdə öz həyəcan səsimizi ucaldaq, Azərbaycan hakimiyyətindən tələb eləyək. Mən bugün imkandan istifadə edirəm, Azərbaycan hakimiyyətinə müraciət edirəm ki, Əbülfəz Bünyadov dərhal həbsdən azad olunmalıdır. Digər siyasi məhbuslarımızın da səhhətində problemlər var və onların müalicəsi ilə bağlı ciddi tədbirlər həyata keçirilməlidir. Yəni bu həddə çatdırılmamalıdır. Əbülfəz Bünyadov həbsxana şəraitində həbs çəkəcək bir vəziyyətdə deyil. Hətta mən əminəm ki, oranın o sanças deyilən bir hissə var. Oranın rəhbərliyi belə bu həyəcan siqnalını hakimiyyətin diqqətinə çatdırmalı ki, bu adam burada həbs çəkə bilməz. Bu ailəsinin, əzizlərinin, yaxınlarının ətrafında olmalıdır ki, buna bir qulluq göstərsinlər. Heç olmasa bunu həyata qaytarmaq mümkün olsun. Əgər Əbülfəz Bünyadovun başına bu və ya digər səbəbdən bir iş gələrsə, bunun məsuliyyətini Azərbaycan hakimiyyəti daşıyacaq. Ona görə çıxış yolu var Azərbaycan hakimiyyəti üçün. Hələ də gec deyil. Ayın 12-sində məhkəmədə, ali məhkəmədə elə məhkəmə zalından Əbülfəz Bünyadovun həbsdən azad olunması məsələsi ola bilər. Və Azərbaycan hakimiyyəti bunu etməlidir və biz Azərbaycan hakimiyyətindən bunu tələb edirik. Sağ olun. Mən Gözəl xanım fikirlərinə doğrudan qatılıram ki, Azərbaycan hakimiyyəti müəyyən mənada narahat olmasın ki, o öz vətəndaşına zülm eləmə, işgəncə vermə məsələsində tarixdə olmuş hökmdarlardan, diktatorlardan yaxud da əzazil iqtidarlardan az iş görüb. İnanın ki, sırada, birinci sıradadılar, heç narahat olmasınlar, Əbülfəz bəyi öldürməməklə də onlar o birinciliyi əldə ediblər. Ona görə yaxşı olardı ki, doğrudan da bu 12-sində olan məhkəməli təkcə Əbülfəz bəy üçün deyil, təkcə Azərbaycan xalqı üçün deyil, həm də özlərinin vicdanı üçün bir fürsət kimi dəyərləndirsinlər və doğrudan da bu adamı oradan, o zaldan azad eləsinlər. Çünki gəlin bir şeyi soracaq, Azərbaycan səhiyyəsi elə gündədir ki, çöldə insanlar qırılır bu səhiyyəni, bu tibbin yaratmamazlığı cübatından. Azərbaycanda satılan, aptekdə satılan dərmanların keyfiyyəti o qədər aşağıdır ki, insanlar oradan demirlər ki, müalicə ala bilmir. İndi siz təsəvvürə gətirin, çöldə sağlam insanları öldürən, necə deyir, ən adi xəstəliklərdən normal müalicə ala bilməyən Azərbaycan vətəndaşları ilə bir təsəvvürə gətirin, həbsxana şəraitində şikəst olan 80% hərəkət qabiliyyətini itirən bir adamın yaşamaq şərtini gözünüzün qabağına gətirin. Mən niyə görə bunun üzərində təkrar-təkrar gəlirəm? Çünki biz təbii ki, sosial şəbəkələrdə bunu tələb etməliyik. Təbii ki, Azərbaycan vətəndaşı, hər bir Azərbaycan vətəndaşı başa düşməlidir. Nəhayət başa düşməlidir ki, biz sustuqca bu sabah bizim də başımıza gələr. Çünki biz bu 30 il ərzində doğrudan da sustuqca bizim davamlı başımıza gəlir. Biz əgər, inanın ki, Nardaran hadisələrində Azərbaycan hakimiyyətinə lazımı təpkini versəydik, bugün Gəncə hadisələri belə asanlıqla həyata keçirilməzdi. Bundan əmin ola bilərsiniz. Ona görə bu şər böyüyür. O qar topası, necə qar uçqunu əvvəl bir balaca qopma ilə başlayıb, sonra böyük bir fırtınaya çevrildiyi kimi. Baxın, bu amansızlıq da, bu necə deyər, həyata keçirilən depresiyalar da bu qar uçqunu kimi bir şeydir. O balaca bir şeydən başlayıb bir fırtınaya çevrilən kimi bu da Azərbaycanı bütövlükdə artıq ağışına almaqdadır. Və mənə gəlir ki, bugün Azərbaycan vətəndaşı, bax bu canlı yayını izləyən hər bir ana bilməlidir ki, sabah onun da qapısı döyülə bilər. Bugün Gəncə hadisələrində biz nə görürük? Heç o meydanda olmayan, çörək almağa çıxmış bir adam əyağında, necə deyilər, ev həyət başmağınla tutulub. Yoxdur mu belə faktlar? Ona görə əziz Azərbaycan insanı, əziz Azərbaycan anaları, siz elə düşünməyin ki, sizin övladlarınız
hər hansı bir prosesə qatılmasa, o başını salamat saxlayacaq. Siz dünənə qədər deyirdiniz ki, başını aşağı sal, bitkə çörəyini qazan. Amma artıq zaman yetişib gəlib ki, biz bugün bitkə başını aşağı salıb, bitkə çörəyini qazanan insanların da işkəncəyə məruz qaldığının faktından üzbəyiz. Biz Tərtər hadisələrində bunun şahidi oluruq, biz Nardaran hadisələrində bunun şahidiyik, biz Gəncə hadisələrində bunun şahidiyik. O yüzdən oturub Əbülfəz Dünyadovun ölməsini gözləmək lazım deyil ki, bu adam öləcək, Allah uzaq eləsin, sonra biz lənətləməyə başlayacaq sosial şəbəkələrdə ki, lənət olsun, Əbülfəz Dünyadovu bunlar öldürdü. Bu, biz bunu indidən xilas etmək üçün imkanımız var, bu da nədir? 12-sində qədər davamlı olaraq Azərbaycan hakimiyyətinin vicdanına xitab etməyi bir toplum olaraq başarmalıyıq ki, bu adamı diri-diri öldürməyin, bu adamı məhkəmə zalından azad edin. Mən, bax elə bu mesajları da davamlı Azərbaycan həm iqtidarını, həm cəmiyyətinə çatdırmaq üçün kimi söz varsa zaldan buyursun, mən dəvət edirəm. Buyurun. Mən elə əvvəl, hadisi bayraq dediyi, bilirəm, anlaşıldı, anlaşılmadı. Mən ülkələrdən qulaqsı, mən anlamadım. Əbülfəz niyə görə çörək yemir, Oktay müəllim? Ələ xüsus bunu nəzər bizə çatdırın. Bu adam, bilirsiniz ki, bayraq çıxa bilmir. Yəni, ən təbii ehtiyaclarını ödəyə bilmir. Bu adam pampers bağlanan adamdır, bağışlasınlar, yəni kim baxır, kim eşidir məni. Bu adam sırf, necə deyim, elə deyim ki, yəni mədəni çıxsın biraz, amma ən azından bəlkə o bayaq sözlüdür, bəlkə o Fərəh Pəhləvinin o dediyi kimi, bəlkə heç doğrudan da insanlar bilir, bəlkə doğrudan da hakimiyyət bilmir ki, onun vəziyyəti nə cümlədir. Bu adam sırf qarnı işlədiyinə görə, yəni bayraq özünü saxlaya bilmədiyinə görə çörək yemir, bayaq batsa onu deyirdi. Hətta o kartofu, hətta o püreni belə yemir ki, bu adam artıq yəni onu başqa kişilərin qabağında yəni o biabır olmasın. Bir də ki, biz məhkəmələrdə iştirak edən bir adam kimi deyə bilərəm ki, yəni bunu bir var kimdənsə insan işdirirdiniz məlum, bir də var şəxsən özüm gözümlə gördüm. Bir məhkəmədə onları birinci salırlar, sonra bizi Elxan İskəndərimlə bir yerdə getirdilər. Qardaşlar da burada çox onu görürlər. Biz bir məhkəmədə girdik içəri, bir də onu mən statusu yazmaq istədim. İnansız dostluğunda onların qohumları var deyə mən həya elədim Allahın olsun. Amma daha indi uca doğrudan bıçaq sümüyə deyirəlim. Yəni məcburuq ki, ayın 12-sinə qədər ən azı bu sivil sözlərimizi deyək, sivil mübarizəmizi aparaq ki, inşallah ayın 12-si də onda qabağa qaçıb deyəcəyir ki, ayın 12-si biz hamımız məhkəmənin önündə olacaq. İnşallah kimlər ki, bizi dəstək edəcəklər, gəlsinlər. Saat 11-də, 12, iyun saat 12-də onların Ali Məhkəməsi Elxan İskəndərlə onların işlərinə baxılacaq. Bir məhkəmədə Oktay müəllim bunu içəri biz girdik. Gördük ki, dəhşətli dərəcədə şeydə olanda, ağır cinayətlərdə olanda, dəhşətli dərəcədə Badəmin bütün bədəni, yəni hansı üzvləri ki, tərpənə bilirsə, bütün üzvləri tərpənir. İnansız onun vəziyyətini görəndə mən özüm təşvişə düşdüm, dəhşətlə mən baxmayaraq ki, bu neçə illərdir biz bu yollarda, amma mən öz emosiyamı saxlaya bilmirəm də, o saat ağlayıram. Təsəvvür edin ki, başladı ağlama ki, bu nəyindəndir soruşdum, orada işçilərdən kimlər ki, onu xarakterə gətirmişlər. Bunu deməli, ediniz mənim, içəri salonda xora pambusu yox, bir şey yox. Bu insanı yıxırdıblar əllərindən, bu insan harasınızı mən başına deyib, harasınızı deyibsə, bütün bədəni inansız lərzəyə gəlmişdi, neçə saat onu sakitləşdirə bilmədilər ki, sakitləşdirsən məhkəmə iclası başlasınlar. Yəni bu insan həqiqətən də orada qalasın insan deyir, yenə də deyirəm, and ola Allaha, mənim öz qardaşım 8-9-cu ilə keçib ki, məhbus həyatı yaşayır. Amma mən öz qardaşım üçün bunu xahiş eləmirəm, mən qardaşım bütün məhbuslardan, Ağa Liyayəm, hamısından da sağlamdır, həmçə deyir ki, mən sağlamam, hamısından da yaxşıyam. Hakimiyyət əgər buraxacaqsınız, mən rica edirəm ki, ən axırıcı mənim qardaşım buraxsın. Bəli, mən bu çıxışlarıma görə, bu danışıqlarıma görə. Amma çox xahiş edirəm. Yəni burada Əbülfəz üçün xahiş eləməkdən mən utanmıram. Öz ağalım üçün eləmirəm. Yeganə qardaşım üçün eləmirəm. Baxmayaraq istirablar çox çəkirik. Amma Əbülfəz üçün mən xahiş eləməkdən çəkinmirəm. Xahiş edirəm, ayın 12-sində onun ən azından həbs növünü ev tutsaqlığına əvəz eləsinlər ki, bu insan ən azından xanımı 4 dənə görbə görb uşağı, özünün evdə birinin iflic balası var. Yəni bu insanlar o əzablar, o əziyyətlər çəkdikləri bəs sür hələ gedirlər, onu orada görürlər. Batsı bayaq deyir ki, başımı döyəcəm öləndən sonra, mən deyirəm, Batsı özü şəhid yoldaşıdır. Nardaranda yoldaşı rəhmətə gedənlərdən biridir. Yəni bu insanlar tam fikirlərini çatdıra bilirlər ki, görün nə qədər bir ailədə nə qədər fəlakətlər var. Yenə deyirəm, mən özümüzü deyirəm, ev yox, qoy bizim gən axırıncı olsun. Amma Əbülfəz Dünyadova görə mən xahiş edirəm. Yəni əgər bir bacı kimi, əgər bir ana kimi mənim sözümü eşidilərsə, mən çox xahiş edirəm, mən doğrudan emosiyalarımı saxlaya bilmirəm. O yollar mənə deyəndə bütün cümə axşamı mən ağlamışam. Həbsxanadan da kimlər zəng edib, uşaqlar deyib sənin başını işləmir. Mən emosiyalarımı saxlaya bilmirəm, əsəbimi cilovlaya bilmirəm ki, necə ola bilər ki, bir insan o cür nə vəziyyətdə insan gəlsin ən azından evinə, ən azından anası, bacısı, yoldaşı ona qulluq eləsinlər, qohumları qulluq eləsinlər. Çox sağ olun, diqqət bizə. Çox sağ olun, Elxan xanım. Doğrudan da bu sorumu sizə
çox gözəl anladı. Sizə təşəkkür edirəm. Sağlıqçı xanımlarında bir çox ağladı. Mən xanımını da görürəm durumunu və onu başa düşürəm ki, doğrudan da insanlar nə yaşayırlar. Əbülfəzin Narə xanım dedi, böyük oğlu yəni problemli bir uşaqdır. Yəni bir ailənin doğrudan anasının ayaqları tutulub, hər dəfə o ana necə deyirlər, yarı sürünmüş vəziyyətdə oğlunu görməyə gedib və təsəvvürə gətirib, elə bir vəziyyətdə də təkrar geri qayıdır və oğlunu da o vəziyyətdə görüb geri qayıdır. Özü yarım şikəst olan bir ana gəlir evdə o şikəst övladını, nəvəsini görür. Gedir orada öz şikəst olmuş, ölümə tərk edilmiş oğlunu görür. Yəni sözün həqiqi mənasında bir ailə dramıdır gözümüzün qabağında yaşananlar və yəqin ki, bütün bu çağırışlara Azərbaycan hakimiyyəti də ümid edirik ki, bicanəv qalmazlar. Və biz burada indi Əbülfəz Bünyadovla bağlı danışırıq. Var mı Əbülfəz Bünyadovla bağlı fikirlərini paylaşmaq istəyənlər? Buyurun, Zəfər bəy, sonra buyurun. Mənə elə gəlir ki, biz Əbülfəz bəyin də təklifini nəzərə alıb, çox ağırlı təklifini nəzərə alıb. Burada bir şey nəzərə almalıyıq ki, biz belə vəziyyətlə rastlaşmışıq bizə, amma çox azalarla rastlaşmışıq. Bu çox az rast gəldiyimiz situasiyalardan biridir. Yəni, mənim yanıma gəlir ki, bəlkə də Gözəl xanımda Abbas Hüseynlə bağlı məsələlər və mehmanda belə bir məsələ ilə razılaşmışdır. Ona görə mənə gəlir ki, müzakirələri çox emosional oxu yönəlməkdənsə, biz sadəcə öz müraciətimizi bildirməliyik hakimiyyətə və bu fikri çatdırmalıyıq ki, biz ictimai siyasi təşkilatlar, məhbus ailələri, beynəlxalq təşkilatlar bunu humanist addım kimi qiymətləndirməyə hazırıq. Yəni bizim belə bir hazırlığımız var ki, biz bunu humanist addım kimi qiymətləndirərik və nəzərə alırıq. Buna görə də həmin o addım atılsın və Əbülfəz Dünyadov heç olmasa ayın 12-sində oradan azad olursun. Amma mən hesab edirəm ki, bilmirəm, bəlkə də düz demirəm. Bunu emosional reislərə yönəlməklə biz bir şey qazana bilmərik məqsədimiz yolunda. Ona görə mənə görə müzakirələri kəsir və mən bu qərarı qəbul etmək lazımdır. Sağ olun. Mən təşəkkür edirəm, təklifinizi mənə də dəstəkləyirəm ki, doğrudan da biz indi tədbirin sonunda belə bir müraciətin Azərbaycan hakimiyyətinə ünvanlanmasını biz də tərəfdarıyıq və iclasdan əvvəl də danışmışdıq yoldaşlarla ki, doğrudan da belə bir müraciət olsun. Bu, Əlifşət bəy, demək istədiyiniz söz vardı. Burada təhdid olundu ki, biz emosiyalarımızı saxlayaq, adamın üstünə kimi gözləyək və haradasa belə deyək, qıcıq yaratmayaq. Etirazım yoxdur. Amma bir şeyi, həqiqətin gözünə mən elə bilirəm ki, dik baxmağa ehtiyac var. Biz nə qədər haradasa əsəblərimizi çırılasaq da, emosiyalarımızı saxlasaq da, istər-istəməz bütün bunlar hamısı, bu olanlar hamısı göz qabağındadır və bu hakimiyyətin mahiyyətindən gəlir. Olub, var və davam edəcək. Nə qədər ki, bu hakimiyyət var, bu davam edəcək. Mən də istəyirəm biraz o çərçivədən kənara çıxmaq fikrim yoxdur, amma bu ictimai yayımın, canlı yayımın olmasından istifadə edərək hökumətə mesajı mən də ötürmək istəyirəm. Hər hansı bir cinayət əməlinə görə öz vətəndaşını cəzalandırmaq, islah eləmək ixtiyarı var. Bütün dünyada belədir, qəbul olunmuş beynəlxalq qanunlar bunu tələb eləyir. Baxmayaraq ki, bizim söhbət açdığımız, haqqında danışdığımız insanlar hər hansı bir cinayətə görə həbs olunmurlar. Bunlar cinayət etmədiklərinə görə həbs olunurlar. Sadəcə olaraq özlərinin sözü, mövqeyi, vətəndaş mövqeyi olduğuna görə həbs olunurlar və Əbülfəz Bünyadov da bunlardan biridir. Məsələ buradadır ki, bir məsələni hökumətin, hakimiyyətin diqqətinə çatdırmaq istəyirəm ki, siz
hakimiyyət olaraq hal-hazırda da cinayətlə məşğulsuz. Cinayət əməli törətməklə məşğulsuz. Niyə? Əbülfəz Bünyadovları həbsdə saxlamaqla. Əbülfəz Bünyadovları tək Əbülfəz Bünyadovu nəzərdə tutmuram. Ümumiyyətlə bu qəbildən olan insanlara həbsdə saxlamaq işgəncədir və işgəncə bütün dünyada qadağan olunmuş bir şeydir. Siz insanları həbs eləyə bilərsiniz, haqlı və yaxud da haqsız. Həbs eləyə bilərsiniz. Amma işgəncə verməyə sizin haqqınız yoxdur. Siz bu yataq xəstəsini, onun heç bir demək olar ki, bədən üzvlərinin özünü idarə eləyə bilməyən bir insanı həbsdə saxlamaq, onu indi xanım söylədi, açıq şəkildə dedi, yemək yeməməsinin səbəbi təkcə onun bağırsaqlarında, daxili orqanlarında infeksiyanın olması deyil. Bu adam özünü idarə eləyə bilmir və başqalarının yanında xəcil olmamaq üçün, xəcalətli olmamaq üçün acından ölməyi üstün tutur. Bu hakimiyyət bunu eşitməlidir. Siz buna işgəncə verirsiniz. İşgəncə verməyə nə sizin, nə də heç kəsin, heç bir dünyada heç bir kəsin ixtiyarı yoxdur. Siz tərtər hadisələri, gəncə hadisələri, nardaran hadisələri, işgəncələri vermişsiniz, sonra saxlamışsınız, demişsiniz ki, sübut eləyin ki, biz işgəncələr vermiş. Və bu işgəncə izlərinin getməsinə çalışmışsınız və insanları dolayısıyla fakt qarşısında güya ki, qoymağa çalışmışsınız ki, biz işgəncə vermiyoruz. Buyurun, işgəncə Əbülfəz Bünyadovun həbsdə saxlanması onun özünün özünə artıq əlacı yoxdur. Özünün özünü ölümə tərk etməsi işgəncə səbəbindən. Ona görə də mən hesab edirəm ki, bu qısa şəkildə bir şeydir. Mən Ədliyyə Nazirliyinin bütün bu məsuliyyət hansı hökumətin üzərindən düşür, başda İlham Əliyevin üzərindən düşür, onun idarə etdiyi siyasi rejimin üzərinə düşür, Ədliyyə Nazirliyinin üzərinə düşür, Nazirliyin üzərinə düşür. Xüsusən birbaşa icraçı olmalı olan, bu məsələdə icraçı olmalı olan Ədliyyə Nazirliyinin baş tibb idarəsinin rəisi Rafael Mehdi. Birbaşa onun borcudur, vəzifə borcudur ki, Əbülfəz Bünyadovu və onun kimiləri hazırda Əbülfəz Bünyadovu hər tərəfli müayinə elətdirib, Azərbaycan məhkəmələrinə təqdimat vermək borcudur ki, bu adamı həbsdə saxlamaq olmaz. Ən azından bunu günahsız cəzalandırmışsınız, 15 il həbs cəzası vermişsiniz. Ən azından heç olmasa bir barmaq bir yerə yazmaq üçün özünüz haqqında bu humanist prinsiplərə əməl eləyən güya bir hakimiyyət olmanızı dünyaya təqdim eləmək üçün ən azından Əbülfəz Bünyadov birbaşa baş tibb idarəsinin təqdimatı əsasında yəni həbslə bağlı olmayan cəzaya məhkum olunmalıdır. Onun həbs rejimi dəyişdirilməlidir. Yəni ən azından bu adam günahı yoxdur. Həbsdən azad olunmalıdır. Amma ən azından heç olmasa bu adam ev dustaqlığına buraxılmalıdır. Ev həbsinə buraxılmalıdır. Mən əslində siz ümid eləyirsiniz. Mən ümid eləmirəm. Bu hakimiyyətin mahiyyətinə çox yaxından bələd olduğum üçün mən bu hakimiyyətdən bu humanist addımı gözləmirəm. Əgər doğrudan da elə bir şey, elə bir duyğu onlarda qalıbsa, buyursunlar. Təşəkkür edirəm. Çox sağ olun, həyatını itirmiş insanlar var. Onlardan biri Validə xanım buradadırmı? Validə xanım. Tərtər hadisələrində biz bilirik ki, Validə xanımı tanıyırıq tərtər hadisələrində. Bax, cəmiyyətin o duyarsızlığı nəticəsindədir ki, Validə xanım bugün övladını itirib və bizlə indi acılarını paylaşır. Validə xanım, buyurun.
tərtər hadisələrinin acılarını bizə niyə təkrar-təkrar anladır Azərbaycan ictimaiyyətində? Çünki hər dəfə anladılandan sonra lazımlı reaksiyonu aldı. Nə Azərbaycan hakimiyyətindən, nə Azərbaycan cəmiyyətindən. Ona görə Vahidə xanım, buyurun biz təkrar dinləyirik ki, təkrar öz dərdinizi paylaşın Azərbaycan analarına. Mən hər bir kəsi salamlayıram buradan. Çalışıram ki, emisiyonlarımı, cəmiyyətimi biraz özümü toxtadım, sərbəst sakit danışım. Yəni, demək istəyirəm, məni bütün ağır boyu eşitsin, hakimiyyət də eşitsin, hər bir Azərbaycan xalqı istəyir bu dövlətlisini yaşayanlar, istəyir xaricdə olanlar, kim dədirsə, mən bilmirəm, özünə Azərbaycanlıyam deyən hər bir kəs məni dinləsin. Çalışırdım yenə də neysə, mən sizə bilirsiniz nə deyirəm, əsgər deyilən, zabit deyilən, mayor deyilən, yəni hərbi deyilən elə insanlar tanıyırdım ki, mən uşaqları unutanımır. Onların atası gecə gəlib, gecə qayıdır, yəni uşaq yatandan sonra gəlir, səhər yuxuda qoyub işə qayıdır. İllərlə torpaq üstə yatan oğullarımızı. Bu uşaqla, bu hərbiçiləri, onlara mən uşaq deyən, öz uşağım üçün uşaq deyirəm, bu hərbiçiləri. Hərəsinin 3-4-2 övladı olan hərbiçiləri təlim adı ilə yığıb aparıb, heç bir əsasları, sübutları olmadan başlarına torba keçirib oğruyub aparıb. Hansısa kimisə bir cinayəti olursa, o cinayət təqdimi ilə ki, sən falan şeyləri günahlandırmırsan, buna görə gedir. Yəni, konstitusiyamıza, əsasən qayda qanunumuza, hər bir dövlətin qayda qanunu olduğu kimi, bizim də dövlətin qanun qaydası var, konstitusiyamız var, maddələri var. Onun qarşısında, yəni, sən bu günahı eləmirsən, sübuta yetirilir qanun şəkildə. Amma bizdə belə olmadı. Bizdə yenə dediyim kimi, övladları atasını tanımayan, bu gün yetim qalan uşaqlar, bütün bunu ona görə deyirəm ki, Azərbaycan xalqı işsin, harada yaşaması asılı olmayaraq, o ataları atardılar kütləvi şəkildə. Yəni, mən bunu məhkəmədə də deyirəm və sübut da eləyirəm ki, məhkəmədə. Əgər hansısa bir posta, hansısa bir alçaq, bunu hansısa alçaq ola bilməzdə bir səhv etmişdirsə, onu yerimizdə götürüb, yəni qanunlu şəkildə cəzası nə idi, onu vermək olardı. Yoxsa mən 700 deyirəm, amma sərhəd boyu deyirlər ki, 1700, hətta 1200 hərbiçini yığıb, olmazın yer üzündə, mən bunu sizə deyim, yer üzə dünya bərqərar olunan günkü günə ana oğlu olmayan işgəncələrə məruz qoyulmaq. O hərbiçilərə 2, 3, 4 övladı olan hərbiçilərə aparıb ölümcə işgəncə etmək. Ya hərbiçini bilirsiniz, neynəsə, bəlkə də hansısa sərhədə qol çəkdirmək olardı. Amma hərbiçiyəm deyən, mən xainəm deməyi bu ölümdən betər idi. Ona görə bunlar deməli, onlara əmir belə veriblər ki, ya kimsiz deyəni deməsə öldürür. Deməli, hansı ki qeyrəti olan, şərəfi olan, qeyrətin üstü tutan, şərəfin üstü tutan oğlanların biri də mənim oğlum olmaq şərti ilə. Hansı ki onları son vaxtında ölümcü vəziyyətə sındırıblar. Ağır işgəncələrə sındırıblar, nəyəsə qol çəkdiriblər, nəyəsə ifadə alıblar. Amma yəni mən yenə deyirəm, mən o oğlunun anasıyam ki, bunu eləyəm ki, məqrib oğlunun anasıyam. Mən bu adı o uşağın uşaqlığından ona fəxr etmişdim. Bugün yenə səsim gəldikcə deyirəm, o oğlunun haqq əli mənim kürəyimin arasındadır. O oğlunun əqidəsini mən bilirdim və onun qohum, bütün qohumlarımız bilirdi. Öncə deyiblər ki, ya bunu deyəsən, ya öləsən, mənim qeyrətim var, şərəfim var deyən oğlu öncə işgəncidir. Hətta mən sizə onu deyim ki, bu ölən oğlanlara can verən vaxtında əllərini, gözlərini açmayıblar. Biz Azərbaycanlıyıq. Canından əziz yatanda o yatmağa qıymadığım övladımı 2 günün içində əli, gözü bağlı işgəncə altında öldürüblər. Ya sən deyəsən, erməni işləmişəm, ya öləsən. Hansı ki canın adına qurban verdi. Bugün isə o oğlu bilirdilər ki, onu, o ölüm xəbəri deyəndə atası oradakən onun icra hakimiyyətində, orada deyin, babək səhədi yaxasam tut. Orada deyəndə ki, sən bilirsə, sənin oğluna qələt eləyirdi. Elə o andaca bilmirdi deyə gülə-gülə getmişdi ora. Elə oradaca yaxasam tut ki, bütün bir qadanın yığası olsan, mənim oğlumun qeyrətini yaxsı qədər qeyrətə çıxada bilməzsən. Sən nə danışını bilirsən? Başlaşı, gör, söz tapmamışdı. Bir oğlu işgəncə edib, bir nəsili, bir ananı diri-diri öldürmək. Siz bəyək deyirdiniz ki, o həbsdə yarasından öldür. Kəş nə olardım, mən də xəstə olardım. Hər gün qırıq-qırıq
ölərdim. Amma mənim oğlumu canının artıq istədiyim balamı əli bağlı, gözü bağlı işgəncə altında öldürülməsini yaşamazdım. Bunu deyə mən yaşamıram. Bunu yaşayanlar çox. Nə oldu? Müharibə yox. Heç bir əsas sübut yox. Nə oldu ki, bu əskərləri, bu zabitləri, belə doğruları yıldınız, apardınız, məhv elədiniz ağır işgəncələrə? Yeni dünən orada yazdı sizə, deyirəm ki, gör nə vəziyyət olursa, insan tanınmaz hala salınlar, it kimi yiyirlər. Deyə Salih Qaforovdan deyirəm, orada onun yoldaşı görmüşdü şəkilini. Mən hələ öz oğlumu nə qədər xahiş eləsəm də mənə göstərməyiblər. Yəni, ən ağır iki nəfər orada adını çəkirlər ki, bəsdirin, deyir, nə deyirsiniz, deyir, deyirəm, daha bəsdirin, deyir, dözə bilmirəm, öldürün məni, dözə bilmirəm, xahiş edirəm, öldürün məni. Elə zulüm-zulüm ağlayırdı ki, deyir, elə sızıldayırdı ki, onun 20 dırnağından yoxdur, onun dərisi yoxdur, toka verməkdə it kimi yiyiblər, kəlbətinlə kəsiblər, uşaqların köm-köm ətini kəsiblər. Yəni, mən buna salalım, siz deyin ki, nə olmayıb orada, nə olmayıbdur, neynəsin, mənim çıxmadım 2 aydır. Yəni, o qədər sözüm çoxdur, bilmirəm, birini qoyub üstünə keçirəm. Bu ağır faciəni bu yeryüzündə mən sizə deyim ki, bu elə bir faciə olmuyor ki. Elə bir faciə oldu ki, yeryüzündə olmamış faciə oldu. Ancaq yerində bir saat qiymət verilmir, görür, məhkəmələr gedir. O qatil 3-1, 5-1 ora qatil kimi qoyublar. O qatillər orada bu satıda, məni ki, əzab çəkən bir aniyə dərman içirəm, orada danışanla dözmürəm. Oradan deyir ki, bir ağır kəlmə işlədir mənim üçün. Yəni, mən həyəcanlı olub eşitməmişəm. Oradakı uşaqlar 3 gün özünə gəlmir ki, nə qədər alça vurasan sən? Sən nə qədər alça vurasan, sən kimə arxalanmışsan ki? Sən, mən hələ 101 nəfər hərbiçinin işgəncəsində iştirak edəmişsən. Neçə nəfərin qatilisən sən? Bu günləri o öldürdüyün ananın övladı üçün, dayana bilmək, dərman atır, toxtatmaq üçün, özünü danışmaq üçün, sən ona söz atırsan orada. Mən nə deyim ki, hansı qanunla danışım ki? Nə deyim, nədən danışım ki, nə var bizim ölkədə, nə var, hanı, nə oldu, niyə yuxa çıxdı? Bizim bu dövlətçiliyimizi idarə edənlər, yenə deyirəm, beni prokuror çağır, deyir ki, istəyir ki, desin ki, sən gedir çıxma bizim ölkəmiz üçün, bizim dövlətimiz üçün namdır. Səni, yəni, səmimizsən, biz hamısını dinləmişik, bir ana istirafından danışırsan, ancaq səndən istifadə edənlər xarici dövlətlər dövlətimizə qarşı. Belə eləyərək eləyirəm, mən onlara onda o sorunda dedim, dedim ki, məni kimsə heç bir yola çəkmir, məni siz məcbur itəliyirsiniz. Heç bir qanun qayda işləmədiyi üçün məni burada bu hakimiyyətdə oturan harınlanmış məmurlar məcbur itəliyir ki, git. Və mən də sizə deyirəm, haqq, ədalət istəyirəm sizdən, mən sizdən heç nə istəmirəm. Mənim oğlumun layiq olduğu adını istəyirəm sizdən. Mən nə istəyirəm ki sizdən? Bəziləri bəlkə pul eşqinədə verib susturmuşsunuz. Bəli, bilirəm, çoxlarına verir, amma bu qan satılası qan döyür. Bu canın adına qurban vermiş oğlunun qanını mən sizə sata bilmərəm. Mən sizdən haqq ədalət istəyirəm, bugünkü günə günü görə bilmirəm. Mən buradan deyəcəm, bircə kəlmə bir söz deyə çıxmağımı gəlməyimin səbəb, ən böyük səbəb budur. Mənə dedilər ki, yəni, la prezidentimiz səviyyəsində bu uşaq haqqında tam məlumat gedir prezidentin stolunun üstünə və o da özləri bilir, xəbər elədilər, bu ikinci dəfə oldu, xəbər elədilər ki, ayana çıxma, heç ara gitmə oğlunun haqq olduğu adı verəcəyik. Bir ay bizə möhlət verir. Halbuki bir ay 20 gün. 2 gün içində apardan Ali Məhkəmə Sədri Ramizan Rzayevdi, hə, sənədləri topladım. İnanın ki, o qədər sənədlərin içində çaşbaş qalmışam, yenə yırdım, apardım. Bir ayına 3 gün qalmış bir məktub gəldi. Hərbi prokurorluğa müraciət edin. Hərbi prokurorluğa 100 dənə müraciətim var. Təzdən götürdü, evdə yoxdur, dedim, mən sonuna tan sizi gözləyirəm. Sonuna tan öz dövlətim, mən istəyirəm haqq ədalətli. Öz dövlətini idarə edənlərdən istəyirəm. Təzədən prokurorluqdan hər prokurorluqdan məktub gəldi, 100-cü yazdırmış məktub eyni cür. Siz dəfələr hər prokurorluqda olmuşsunuz, dəfələr sizin qəbul edirlər, başa salmaq, xeyin. Mən nə qəbul edirlər, nə başa bir dəfə olmuşam qəbulunda, Xanna Bəliyevin, o da deyil, içərdəkilər və ayrı işlə demirdik, düzgün sindaq aparım, heç bir şeydə başa salınmayıbdır, tam zorakılıqlarını göstərdirlər, açıq-açıq deyirlər, hara gedirsiniz, gedin, nə istəyirsiniz, eləyin. Necə yəni? Mən bu dövlətin vətəndaşı deyordum, dünənə kimi ayrı bir vətəndaşıydım. Dünənə kimi heç kəsin qulluq eləmədiyi qədər mən bu dövlətə qulluq eləmişdim. Bu, o 92-93 ilədə ola da deyirəm. Qoy birdən söz yadıma çıxacaq olurum, onu deyim, ondan sonra o tərəfə keçərəm. Mən məhkəmədə deyirdim bu sözü. İstədilər ki, desinlər ki, mən sözü etiraf edeyim, onu da mən o vəkilə bir söz dedim. Dedim, bir sütqa səni mağa versinlər, aradırmanın 8-10 kişi, 100 kişi yox. Orada halbuki 8 nəfər ona qoymaqlarına baxmayaraq,
o 15-15 dəyişdirilmişlər, bəlkə 45 qatır var, adlarla uşaqlar hamısı deyil, heç kəsi gətirmirlər orada. Orada qatır şəklində generallar olub, adı çəkilir, heç biri gətirilmir. Sözüm, mən ona belə bir söz dedim. Dedim, bircə sutka sənə bana versinlər, Mehman Hüseynova onunla qapar o salıya, onunla sana eləyəcəm. Sən deməyəsən, mən eləməni işləmişəm, sən deyəsən, babşı mən eləməliyəm. Hakim istər ki, bir baxın görün qatirləri, hakimlər müdafiə edir qatirləri, vəkillər müdafiə edir, özü də hansı qatirləri. Onlar da müsəlman deyil, onlar zarazanlı deyil. Onda mən belə bir söz deyim, bunu vacibdir deməyim. Bizim kənd, mən Laçın rayonu Ənəşəv kəndinənim oğlum. Bizi ən savaqlı uşaqlar internetə girir bu sahada. Bizim kəndi çıxardı, iki bağlı xala, evin sahadadır. Mənim xalamın öz evimizi tapı çıxarda bilmədim, çünki alçaq evliydi. Amma xalam gilin evi otaydı. Orada ermənilər, orada yaşayır, qalmanın patlar bir güzəlmişdir. Nədən onları bugünkü gün o gün deyir ki, gəl, hamısını göstərirlər, bütün internetə girirlər, 21-ci əsrdə yaşayıram. Sən kör-körana, sən deyirsən ki, şey, haç şahidi gətirsən, 100 dənə saldatın gelişkəncəlik gətirə bilərsən, sən dəniz suhut qorxdur. Bugün mənə onlara tələbim gələnədir. Yox, çox ağladım, bilmirdim da bana yox. İnanın Allaha, bir küsən jurnalisti hiç tanımıram kimi, dedim ki, kömək edin, kömək edin bizi, bizi qırırlar, kömək edin. Gələmək edin, verdim, hər yerdə verdim, hər yerdə danışdım. Kömək edin, mən yenə buradan yerə küsədə istifadə edirək. Bütün Azərbaycanlıyam deyənlər, qana Azərbaycan qanı olan, bütün müsəlmanlara buradan yalvarıram, xayiş edirəm, hakimiyyətdən dolayı tələb edirəm. Kömək edəsinlər. Bu qan batılası qan deyil. Haqq, ədalət öz yerini tapsın. Haqq, ədalət öz yerini tapsın. Bəli, mən demişəm, bayaq kəfənimə beləcə, boynuma doğru çıxmışam bu yola. Ya oğlumun haqqını alacaq, qoy mən Amerikalı da varsın. Bəli, zəngirliklər, Amerikada da zəngirliklər, bütün hər yerdə mal zəngirliklər. Bir ay, 20 gündən içi yerdə mal zəngirliklər. Ancaq hizlər çıxmamışam. Demişəm ki, bir halda deyibsə, birisə bunu prezident deyibsə, xəbər göndərsə, mütləq öz həllini tapacaq. Amma baxıram, heç kəs bu adım, bir adım da atılmadı. Amma indi mən müraciət edirəm. Və gedəcəm də, öncə gedəcəm, bayaq belə kəvərimi doğrayıb, boğazıma çıxmışam diyorlar. Amerikan da çağırsa gedəcəm minə sonra. Bütün qoy xarşvəsində kim çağırır, çağırsın. Hamısına gedib orada olanları bir-bir danışacaq. İstəmirsinizsə nə qədər ki, o sizin olan belə, o az da olsa qalan imicini tökülsün, haqq ədalət yerini tapsın. Bəs bu insanlara zulüm elədiniz. Zulümün bir həddi hüdudu var, bu qədər ola bilməz. Bu sözün bitən yeridir. Bunu bir xalq, bir millət öz özünə eləyə bilməz. Niyə bizim millətin adını belə bax, belə axıncı yerdə qarasiyahda yazırsınız? Nə üçün biz buna layiq edəyik? Biz buna layiq edəyik. Yenə buradan deyirəm. Azərbaycan dövlətinin, Azərbaycan xalqının yolunda iki öləsi olan insan olsa yenə onu bilir biz olacaq. Ən birinci qalıqda olan yenə mən olacaq. Hakimiyyətdə oturan harınlanmış məmurlarla gedir sübübən. Bunları yığışdırmaq da İlham Əliyevin borcudur. O sizin işinizdir. Bir ailədə, ailənin başçısı içəri, əgər mənim ailəmdə bir belə pozulma baş verirsə, mənim ailəmin başçısı da günahkar. Sizsiz günahkar, cavab verin bizə. Haqq, ədalət, bəsdir, haqq zulüm içindədir. Xırt dəyətən zulüm içindəyik. Xırt dəyətən qanın içindəyik biz. Aydın bəyə. Sağ olun. Siz sağ olun. Sağ olun, Aydın Han. Allah sizə səbir edəsin. Biz Əbülfəz Bünyadovla bağlı başladığımız tədbiri nəyə görə Validə xanıma söz verdik? Bax, o bir qədər öncə dedi ki, Azərbaycan cəmiyyəti duyarlı olmayınca, öz taleyinə sahib çıxmayınca, məndən ötəcək, konuşma deyəcək prinsipi ilə yaşadıqca, bax, belə faciələr hər birimizin qapısını döyəcək. Biz ona görə, bax, bugün iki necə deyə, ananın, bir bacının, bir ananın faciəsi ilə canlı şəkildə Azərbaycan xalqını tanış edədik ki, seçiminizi nəhayət eləyin. Bir gün hamınızın qapısı döyüləcək. Çünki mən əminəm ki, uzaq Nardaranda olan hadisəni, Gəncədə olan ana deyirdi ki, şükür Allaha mənə üçün olmayıb, amma gördünüz, bir ildən sonra sizə oldu. Tərtər olanda, nə bilim, Gəncədə yəqin ana deyirdi ki, şükür Allaha mənim övladımdan yan keçdi, amma gördünüz, şükür Allaha yan keçmədi. Niyə görə? Çünki siz susduqca şər böyüyəcək. Biz ona görə düşünməyin ki, iki necə dərə faciəni bir-birinə qatdıq, faciəni qatdıq, qatmadıq bu öz yerində. Amma bizim məqsədimiz o idi ki, bax bu Azərbaycan xalqına, xüsusən Azərbaycan qadınlarına, mən buradan Azərbaycan analarına müraciət edirəm ki, siz nəhayət öz gücünüzü bilin. Bilin ki, sizin gücünüz nədir?
bu dövlətə bu övladları siz böyüdürsünüz, bu əsgərləri siz böyüdürsünüz, bu dövləti qoruyan sizin övladlarınızdır. Bu dövlətin gələcəyini təmin edən sizin qızlarınız, sizin oğlanlarınızdır. Öz övladlarınızın gələcəyinə sahib çıxmaq üçün bugün duyarlı davranmalısınız. Bu yüzden yəqin ki bizim söz deyənlər istəyənlərimizin hamısı söz dedi. Mən toplantımızı bitmiş hesab edirəm, amma bu iş burada bitməsin. Çünki Azərbaycan xalqı buradan görür. Bilmirəm, demək istədiyiniz söz demək istəyənlər var mı? Mən iki kəlmə demək istəyirəm. Mən sizin sözünüzə buyurun. Şey olaraq bildirmək istəyirəm ki, bu hadisələrdə özümüzün çox günahımız var. Deyim niyə? Bu Tərtər hadisələrində deyil ya. Tərtər hadisələrində günahkar sırf özümüzdür. Niyə? Orada o işgəncə verənlər hərbçilər. Hərbçilərə hərbçilər işgəncə verir. Başlarına o torba keçirdirib general 2-3 nəfərlə. Qalanla o işgəncə verənlərin, mən bilirsiniz ki, həbsdə yatmışam 7 ay, orada olanlar mən də siyasi məhbus idim deyilmə. Amma mənə gəlib dərdim danışırdı. Orada o alanla işgəncə verən adamlar da tutumlar, indi içəridədir, o adamlar da içəridədir. Çoxu yox. Çoxu yox deyəndə əsasları tutulur. Hansılar ki, mən indi 11-2-sini daydaylı balasını tanıyırdım, onlar tutulmuyor. Qalanların o hansılar ki, adı maaşa işləyiblər, onları tutulur. Deməli, bu insanlar başına torba keçirdi, mənə deyir ki, mən bilmirdim oradakı kimdir. Yaxşı, deyirəm, bəlkə sənin qardaşın deyil onun üçün turbanın içindəki, sən onu vırırsan, döyürsən. Sən ona xəbərin yoxdur, axı ki, o turbanın içindəki, niyə vırırdın? Deyir, mənim maaşımdan kəsəcəkdilər, mənə əyər vırmasın. General dedi ki, sən onu ala buşunuru, onu çırpmalısan. Deyirəm, ki, bəlkə sənin axı oğlundur onun içində. Bəlkə orada mənim qardaşımdır, sən indi, mən sənə deyirəm, indi tutun burada, boğun mu? Sən, bəlkə o adamı öldürdüyün alın, deyirəm, öldürən adamları biri də onun əlində ölmüşdür. Adım bilmirdi, ancaq bilirdi ki, dedi ki, öldürən adamlar biri mənim əlində ölür. O adam deyirdi ki, mən şunurla 2-3 dənə vurdum ona. Şunurla. Mən vurdum onu, deyir, yıxıldı. Deyirəm, axı, sən nə bilirsən ki, onu deyir, bizə dedilər ki, xaindir. Sən deyirəm, sən kimsən, axı, işgəncə verəsən. Bak, bu tərzir hadisələrində bunu kelimək lazımdır. Azərbaycan vətəndaşı öz vətəndaşına düşməndir. Onun düşməni alarda yad deyil. Bunu eləyən özümüz özümüzdür. Özümüz özümüzə laqeydik. Öz millətimizi, öz vətənimizi sevmirik deyə bugün deyik.